Halil Vasquez gözləyir. Baş hakim Sarptini səsləndirdi. Qardaşma başlayır. Hər iki tərəfə uğurlar arzulayırıq. Hər iki komanda çəkinmədən hücumlar qururlar. Bu da başa düşüləndir. Luis Paçu. Paçu yerdə qalıb. Diqqətlər maçın baş hakimi İnqilab Məmmədova davam deyir. Penalti yoxdur. Həmlə davam edəcək. Rati burada zərbə indirən tapılacaqmı? Yox, sona qədər Sumqayıt futbolçular mübarizə apardı, amma ardından qayda pozuldu. Bu isə bax, bu epizodda Paçu etiraz elədi hakimi penaltiyə dair. Çəkib saxlayırdı Alan Dias, amma buna görə penalti verilirmi? Aha, İnqilab Məmmədov özü gedir monitora. Hər şeyə başdan baxacaq. Alan Dias burada formadan çəkirdi. Bu öz yerində. Amma harada çəkməyə başladı. Bu da məsələnin digər tərəfidir. Baxaq. Artıq cərimə meydanına daxil olduğu anda çəkdi və ikinci cəhdində Luis Paçunu yerə sərdi. İndi isə qaydaq hücumun başlanğıc fazasına, ötürmə anına. İnqilab Məmmədov. Qərar penaltidir. Bax, bu da həmin görüntü. Rauf Hüseyni yaxınlaşır topa. Zərbəsi və gol! Oyunun 11-ci dəqiqəsində Kəpəz Sumqayıtın oyunda hesabatçı. Rauf Hüseyni adını tabloya yazdırır. Kəpəz qapıçını bir tərəfə, topu isə digər tərəfə yollayır Rauf Hüseyni. Erkən gol. Yağışda hava, bulutlu havada gol da gəldi Tovuz şəhər stadionunda. Rauf Hüseyni'dən ötürmə irəliyə, yerli ötürmə dəqiq alındı. Camal Cəfərov çevrildi, o da Paçunu oynayır. Gerdən dəstək Rauf'un zərbəsi top qapının üstündə meydanı tərk eləyir. Geri ötürmə. Ablazadə, Səbuhi, zərbə indirmədə sağına çevirdi. Rövlandan zərbə qapçının qurtarışına fikir verin burada. Rogerio Santos imkan vermədi. Kəsərli hücumu izlədi. Bax burada Rövlan Muradov uzaq altılığı nişan aldı. Rogerio Santos buraxmadı. Stadionda tribunlarımızın ən gözəl şuarı və qapıya zərbə uğursuz alınır. Ədlər ölməz, vətən bölünməz. Baxır zərbəyə təhlükəli idi. Ötürmə keçdi. Karaşvili orada bir toxunuşda ötürmə vermək istədi. Alınmadı. Topu yenə Sumqayıtda. Ötürmə qapı qarşısına. Ayxan Süleymanlı. Ayxan zərbəsi. Ayxan Süleymanlı. Köks ötürür. Bax bu epizodda Sumqayıt azarkeşləri. Bu cür boşluq oyun ərzində. Tim bir də yaxalasın Sumqayıt tərəfi. Amma Ayxan elə düşən fürsəti dəyərləndirə bilmədi. Xatşayev idi bu. Ötürmə irəliyə. Bobir Abdülxalikov. Bobir o da dəqiq zərbə indirə bilmədi. Ondan da yumuşaq zərbə gördük. Az öncə TP'dəki epizodda Ayxan Süleymanlı nəyə qaçırtdısa indi də Bobir. Ötürmə də vermədi orada komanda yoldaşına. Özü də zərbəsi çox zəif alındı. Rokiya da fikir verin orada. Əllərini açıb top istəyirdi komanda yoldaşında. Görməzdən gəldi və yaxud da görmədi. Zərbəsi də işarə gəldi. Ötürmə qapı qarşısına. Rokiyatdan öncə Rauf top uzaqlaşdırır. Qaydan top. Karaşvili. Top qapını. Vasquez'dən ötürmə. Qapı önünə. Xıbayk uzaqlaşdırır. Karaşvili qapçı. Daha bir can. Yenə də Santos. Rogerio Santos. Kəpəzin qapısı o nə qurtarışlar idi elə. Bu epizod ardından ikinci zərbə heç birini buraxmadı. Rogerio Santos. Hətta ikinci zərbə anında zədələnir də.
Divar oldu, siper oldu, bırakmadı. Luis Palçu 8 dəqiqə. 8 dəqiqə artırıldı ikinci hissəyə. Meydanda mübarizə ilə çox davam edəcək. Zərbə Mehdi Cənnətov. Nimmeli sola çevirir. Ronaldo Vazquez. Ronaldo'dan qapı önünə. Başlı zərbə. Top qapıdan. Keçmədi. Mən də bir anlıq tərəddüd elədim. Baxırıq bir daha. Rokehat. Top toru çöldən silkəlir. Ham bir əldədir. Mehdi Cənnətov. Ötürmə gəldi. Qapı qarşısına. Keçmədi başla zərbə. Mehdi Cənnətov'un topu yüksəlmişdi. Daha bir cət. Daha bir ötürmə olacaq mı? Ötürmə gəldi. Yenə də uzaqlaşdırır burada Kəbəz futbolçuları. Qaydan top. Xaçayev. Zərbə. Zərbə. Rogerio Santos. Rogerio Santos. Portuqaliyalı kiper. Nəyi çıxartdı? Nəyi saxladı? Necə seyv idi bu? Baxın. Kihadil zərbə endirə. Santos gördü orada. Önü bağlı olsa da Donnarumma kimi gördü. Zərbənin gəldiyi nöqtəni Rogerio Santos idi. Kəpəz 1-0 Sumqayıtı məğlub edir. Arasaq ulaşıdıq.